Salam hörmətli izləyicilər, hər kəs xoş gördük. 1 iyun 2024-cü il. Gördüyünüz bu simentaldan dönmə, yanı balalı düyə qiymətdə endirim edildi. Buyurun, baxın dəyərli izləyicilər. Mal sahib dediyinə görə ikinci qarına 2 ayda doğub, altındakı balayı keçdi gördüyünüz kimi 15 gündə üçüncü qarına mal sahibi deyir, hal-hazırda bəhərin alıb. Yəni, boğazdır, buyurub baxa bilərsiniz. Gördüyünüz kimi, sağımı çox rahatdır, mal sahib deyir, sakit maldır, fağır maldır. Hal-hazırda gün ərzində səhər axşam mal sahib deyir, təmiz 12 litr süd verir, buyurub baxa bilərsiniz. Qiymətdə indirim edildi. Qiymətin mal sahibi 2900 manata deyir, real alıcı olsa aşağı yeri var.